Balamızın başı durmur boynunun üstündə, yəni onu özünü saxlaya bilmir. Ona görə mən belə sökənəkli vəziyyətdə saxlamışam. Həkimimiz müayinə etdi. Görək nəticəsi nədir? Yenə də əli doludur. Dərmanını da özü gətirib. Bilirəm iş görən kimi ki, söhbət nədən gedir. Günay xanım, çox minnətdaram. Hədsiz minnətdaram. Çünki bilirəm ki, bəzi prosesləri öz maliyyəniz hesabına həyata keçirmişsiniz. Nə deyim ki, Allah balanızı qorusun. Buyurun. Bilirsiniz ki, demişdim ki, əgər MRT-də baş beynin ölçüsü, quruluşu normal olmasa bir şey edə bilməyəcək. İnanın, baş beynin MRT müayinəsində özüm gecə səhərə kimi yatmamışam. Cavab gələnə kimi. Ancaq çox şükür, MRT müayinəmiz tam normal gəlib. Gözünüz aydın olsun. Gözünüz aydın olsun. Siz sağ olun. Sizdən də Allahın adı ilə, yəni müalicəyə başlayırıq. İnşallah, yəni görməsini yoxladıq. Görməsində də baxmayaraq ki, izləməsi yox idi. Ancaq görməsində göz almaları belə normaldır. Eşitməsində qulaq keçəcəkləri belə normaldır. Yəni, hər dəfə deyirəm, Allahdan ümid kəsilməz. Allahın möcüzəsi sonsuzdur. Allahın adı ilə müalicəyə başlayırıq. Özüm nəzir demişəm. Ay Allah, Allah qabul etsin. İnanın ki, qurban burada kəsilər, buradakı tamaşaçılara paylanırlar. İnşallah, Allah qəbul etsin qurbanınızı. Mənim sizi deyib, göydə Allaha sizdə, nə biləm, Lala xanım çox sağ olun, Allah sizdən razı olsun. Əstəğfurullah. Siz də gözəl insansınız, doğrudan gözəl. Əstəğfurullah, Allaha qurban olun. Allah hər birinizə tam sağlığı versin. Göydə Allah, yerdə. Kimin əmrə keçirsə, burada hamıza təşəkkür edin, Allah hamıza razı olsun. Bu sevindim, mənim aldı, Aliyyə, bu kızıma yaşamışsa, mən bizə səhərə qədər yatmamışam. Mənim ən çox sustuğum bəzən danışan baxışlar olur qarşımda. Bu ana bu dəqiqə göz yaşı ilə, baxışı ilə danışır və gözlərin içi qıpqırmızı qan çanağıdır. Çünki cavabı gözləyənə qədər də keçirilən bir həyəcan var. Necə ki, siz yatmazsınız, o da. Bəlkə də ümidlərini üzmüşdür, çünki hər cavab gələ bilərdi. Amma bu yaxşı cavab, inanıram ki, bundan sonra sizin də, balamızın da şirin yuxusuna səbəb olacaq. Günel ümid sağ olsun ki, yenə ümid olmağa bacardı. Ay, dəstək gəldi bundan da. Sənin səsinə mən quzu kəsərəm. Yuxuda ola-ola təşəkkür etdi, baxın. Yuxuda ola-ola. Həmişə, Layla xanım. Ay, gözlərinə çox. Ay, Allah. Bizi pasiyentlərin qarşısında üzü qara eləmək. Amin. İnanın ki, gecə səhərə kimi dua eləmişəm ki, bircə MRT-sin cavabı yaxşı gəlsin, ondan sonra Allaha qalan. Elə belə demirəm ki, mənim həkimlərim nəinki nömrə birlər, insanlıqda da birincidirlər, birdirlər. Baxın, duaları, nəzirləri, analıq yanaşmaları, hamısı ona görə əziz analar. Baxın, nevroloji problemi çox önəmlidir, çox, çox zamanında həyəcan təbirini çalacaqsınız. Və deyirəm, baxın, bu xanım, bu ana, yaxınlaşın, qoyun, qılınçdan başını kəssin o xəstəliklərin. Gözün aydın olsun, nə deyim ki, hanım, gözünüz aydın olsun. Allah qurbanınızı da qəbul etsin.